Azərbaycanda koronavirusa yoluxma ilə bağlı rəqəmlər açıqlanıb. Belə ki, son sutkada 61 yoluxma faktı qeydə alınıb. 204 nəfər müalicə olunduqdan sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyi ağır keçirən 2 nəfər isə dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bu barədə məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Xatırladaq ki, dünən Azərbaycanda ölüm faktı qeydə alınmamışdı. Hazırda müalicə altında olan aktiv xəstə sayı 1775 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 8746 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları qapalı məkanlarda maska taxmağa və sosial məsafəni qorumağa çağırır.